Hər vaxtınız xeyir olsun. Bəli, torpaqlarımız işğaldan azad olunan kimi bu ərazilərdə ən zəruri infrastruktur layihələrin, yolların, elektrikin, suyun, kanalizasiyanın, qazın və digər layihələrin icrasına start verildi. Biz hazırda Tərtər rayonunun işğaldan azad edilmiş Talış kəndindəyik. Talış kəndi mavi yanacaqla Talış kəndini təmin etmək üçün işlər aparılır. Bu kəndə mavi yanacaq vermək üçün Goranboy rayonunun Tapqara Qoyunlu kəndindən Talış kəndinə yeraltı polietilen boruda daşıyıcı kəmər çəkilir. Artıq kəmərin bir çox hissəsi hazırlanıbdır. Ümumiyyətlə burada hazırda işlər hansı mərhələdədir? Bu barədə isə bizə ətraflı məlumatı Azərqaz İstehsalat Birliyinin mühəndisi verəcək. Hoş gördük, hər vaxtınız xeyir olsun, özünüzü təqdim edin. Gördük. Gəray Hüseynov, Azərqaz İstehsalat Birliyi əsaslı tikinti şöbəsinin mühəndisi. Gəray müəllim, işlər hazırda hansı mərhələdədir? Layihə üzrə nəzərdə tutulmuş 11,2 kilometr daşıyıcı qaz kəmərindən 9 kilometri çəkilib. Hazır vəziyyətdədir. İnci çayının üzərində olan körpü metal borularla, konsollar vasitəsilə keçirilib. Mənbədə birləşmə nöqtəsində qovşaq quraşdırılıb. Talış su qovşan yolunun qapalı sürətdə keçirilməsi işləri davam edir. Günün sonuna yekunlaşar. Keçid qapalı sürətdə olacaq qazma üsulu ilə. Yerdə qalan işlərin yekunlaşması üçün tam sürətdə işlər davam etdirilir. Talış kəndindən sonra bu qaz xəttindən digər hansı yaşayış məntəqələrinə qaz vermək mümkün olacaq? Deməli, bu daşıyıcımızın üzərində su qovşan kəndini qazlaşdırmaq üçün qol ayrılmışdı, üzərində siirtmə quraşdırılmışdı. Gələcəkdə o kənddə qaz xətti çəkilişində ondan istifadə etmək mümkün olacaq. Təşəkkür edirik ətraflı məlumat üçün. Qeyd edim ki, qaz xəttinin keçdiyi ərazi ilk olaraq mina və partlamamış hərbi sursatlardan təmizlənib və çox sayda həm piyada, həm tank əleyhinə mina aşkar olunaraq zərərsizləşdirilib. Ondan sonra tikinti işlərinə start verilib və bu istiqamətdə işlər sürətlə davam elətdirilir və bu ayın axırına qədər əsas daşıyıcı xəttin çəkilərək başa çatdırılması planlaşdırılır. Talış kəndindən əsas məlumatları çatdırmağa çalışdıq. Buyurun.